necə xatırlayırsınız bu həmin gün? Dəhşət. Hadisələr elə qarışmışdı ki, asfalt yuxarı, aşağı, ermənilər maşınla, musiqi ilə elə bil qovalayırdı. Qorxudurdular o üst tərəfdən, alt tərəfdən, ata-ata, müxtəlif mahnılar oxuya-oxuya. Bir neçə dəfə köç edib qayıdan ailələr üçün Qərbi Azərbaycandan son köç ən dəhşətlisi olaraq yadda qaldı. Çünki ot tayaları, evlər yandırılır, əhali üçün öz evlərində yaşamaq əzaba çevrilirdi. Bizim kənd sırf Azərbaycan kəndi olduğuna görə girə bilmirdilər. Amma Şah Körpünün stadionunda miting qururdular, qışqırırdılar, mikrofonla danışırdılar. Yəni, Azərbaycan əleyhinə çox şeylər danışırdılar. Ona görə də cəmaat məcbur olub gəlirdi. Bizim qocalar danışmışdı, atam gəl danışmışdı, 18-ci ildə necə köçüblər, 48-də necə köçüblər. Amma sonra qayıdıblar. Bu gəldi, bizə də şamil oldu. Hərə bir yerə köçmüşdü. Kimsi Qaçağana, Qasımlıya, Şıxlıya, Qazaq tərəfə, o cümlədən çoxu Gürcüstanda idi. Tanışların, qohumların, lap tanış olmayan ailələr də sahib çıxırdılar. Elə bil, orada onlar da doğmalaşdı. O şaxtalı noyabr günündən sonra insanlar illərdir yaşadığı, böyüdüyü, əkib becərdiyi torpaqlarından didərgin düşdü. Onlara qalan isə xatirələr, bir də kənddən, evlərindən yadigar əşyalar, şəkillər oldu. Diplomlarımızı götürmüşük, şəkillərimizi, nə bilim, venetqalarımızı, belə şeylər götürmüşük. Axı, balaca maşınlar gəlirdi, xırda maşınlar, jübürlər zat, qohməqalı da. Onlar da nə yerləşə bilərdi ki? Ancaq onu qoyub çıxırdıq da, götürüb onları çıxırdıq. Yuxarı Körpülü kəndə abdan idi. O kəndlərin ən gözəli, ən yaxşısı bizim kənd idi. Meşənin içində, dağın ətəyində. Çox istərdik ki, qayıdaq o yerlərə, o məskunlaşımıza, o mahalımıza. Deportasiya insanların dədə-baba torpaqlarındakı firavan həyatına son qoydu. Yaşayış məntəqələrinin əvvəlki vəziyyətindən də əsər əlamət qalmadı. Buna baxmayaraq, Qərbi Azərbaycandan olan ailələr isə şəhərlərə, kəndlərə tezliklə yeni həyatın qayıdacağına inanırlar. Saray kimi evlərimiz qaldı orada, məsələ, cəmatın əlinlə, öz halal əməyinlə işlirdiyi, bərt elədiyi. Həlbəttə ki, əgər qayıtsaq, arzumuz odur ki, qayıdaq, yenə həmin işləri, həmin bərpa işlərini yenə də bizim cəmat, indiki cavanlarımız onu eləyəcəkdir. Hər kəsin arzusu var ki, o doğma yerlərin daşına da, ağacına da o rəhmətli İsə Körpülü yazır ki, kəş ölüb orada qalaydım, çınarın dibində qalaydım, ürəyimizin başı oradadır. O yerlərdə biz körpəliyimizi yaşamışıq, cavanlığımızı yaşamışıq. Nə cür unuda bilər yoranı? Bunlar bizə o qədər doğma idi o yerlər ki. Yurd Niskili əslən Qərbi Azərbaycandan olan, amma oranı görməyən gənclərin vətənpərvərliyi ruhunu daha da artırıb. Həmin gənclər Qarabağ müharibəsində də böyük şücayət göstəriblər. Təkcə Barana rayonu Körpülü kəndinin 15 müharibə iştirakçısı 5 şəhidi var. Onlardan biri milli qəhrəmandır. Beləliklə, bir kəndin, bir ailənin arzusunun timsalında bütöv bir mahalın ürək sözünü, həsrətini, həm də qayıdış arzusunu ötürməyə çalışdıq. Nuray Mustafa, Kamran Sodiyev, ASTV Xəbər.